familia? Aliyev Tahir Abdülaloğlu. Benim ailemde rahmete gedir. Bu uşaq, uşaq da ki özümün deyir. Qaynım uşağıdır, götürmüşəm, saxlayıram. Bax, elə mənim, mənə görə heç elə bu uşağa elə bir ev versinlər. Bu da bax, bu da sənətimizdir, bax, bu da mənim sənətimdir. Bu da uşağın sənətidir. Bax, belə. Bax, belə bu da bu uşaq, bizim sənətimizdir. Biz dövlətimizdən istəyirik ki, xahiş edirəm ki, hamıya elə tək özümə yox, bütün Şeylanın cəmatına ev versinlər. Bizə də elə bir otaqlı, ya iki otaqlı, bir otaqlı da versin, elə orada yaşaya bilərik. Bu da mənim evimin şəraitim bax. Başla gerek. Ağcavədi taxta köpü Şeylanlı kəndi Laçın rayonundan da elə bir ki. Bizə verdilər, gətirdilər, növrəni verdilər. Növrəni verəndən sonra gəldilər, mənim növrəmi aldılar, başqasına verdilər. Başqa adama da düşdü. Üç dənə uşağım var. Yoldaşımın təhsili elə bir ki, bir biliyi yox. Ondan sonra gedirəm əlimizin qabarına, nökərçilik eləyirəm, çobansılıq eləyirəm. Üç uşağım var, təhsildən qalıb, məktəbi yox. Ondan sonra nökərçilik belə uşağımı saxlayıram, indi gəlib mənə yer vermirlər. Deyirlər ki, sizə yer yoxdur. Neçə ildir ailəlisiniz? Hər şey 15 ildir. Üç uşağım var valla. Gedir ona mənə nökərçilik eləyirəm. Qalan bu yoldaşım da, uşağım da ondan gedir. Qoyna, mala, özüm altın eləyirəm, üstün eləyirəm. Elə uşaqlarımı saxlayıram. Ev vermirlər ki, bir məktəbə yaxın ki, mənim də uşağım bir təhsil var. Yoldaşımın başarı yox, ondan sonra bir təhsili yox. Sizə nəyə bəhanə elədilər? Bax, o evin nömrəsi verilir sizə. Evin nömrəsini verdilər. Heç nə bəhanə elədilər. Bir də getdim, dedilər ki, bəs evdir. Evi verəndən sonra şeydə, telefonda çıxdı ki, evin başqasına verilibdir. Satırı babusun elə. Hə. Ki, hal-hazırda yaşayış var həmin evdə? Yoxdur, yox, yoxdur. Məktəb direktordur burada mənim evimi getirən. Başqa yerdə evi yoxdur həmin şəxsin? Hamısının var, nə yoxdur? Bakıda var, burada var. Ancaq gəlin mənim evimi getirirlər ki, mənim yoldaşımın dili yoxdur. Bir ərizə yaza bilmir ondan sonra. Nə tərdin? Başarı yoxdur ki, gedə bir tərəfdə bir dərdin deyək.